Bugün səhər saatlarında Badamdarda yenidən torpaq sürüşməsi baş verib. Təbiət hadisəsi nəticəsində iri torpaq kütləsi Badamdar şosesinə tərəf hərəkət edib. Təxminən saat 9:15-də baş verən torpaq sürüşməsi nəticəsində ərazidə yerləşən fərdi yaşayış evlərinə ziyan dəyməyib. Lakin yaxınlıqdakı restorana maddi ziyan dəyib. Torpaq kütləsi restoranın ikinci mərtəbəsinə qədər hündürlüyə qalxıb. İAŞ obyektinin divarı zədələnib, pəncərəsi sınıb, axan torpaq restoranın həyətinə nüfuz edib. Yuxarıdan gələn iri torpaq kütləsi bir neçə gündür təmizlənən Badamdar şosesini yenidən bağlayıb. Səbai rayon icra başçısı Vüqar Zeynalov hadisənin baş verdiyi əraziyə gələrək baxış keçirdi. Aktivləşmə gördüyünüz yerdədir. Bizim üçün ən əsası oydu ki, insanların yaşadığı yerdə heç bir aktivləşmə yoxdur. Bu çox gözəl bir haldır. Amma qalan məsələlərlə bağlı bildiyimiz kimi işlər gedir. Fövqəladə Hallar Nazirliyi tərəfindən artıq aktiv işlər gedir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin qrup rəhbəri Rafiq Həsənovun sözlərinə görə, qeyd edilən təbiət hadisəsi dayanıqlığı pozulmuş suxur kütləsinin yer dəyişməsi kimi qiymətləndirilir. Badamdar sürüşmə sahəsində tərəfimizdən baxış keçirilmişdir. Əraziyə baxış zamanı məlum olmuşdur ki, 28 yanvar 2021-ci il tarixdə ərazidə baş vermiş sürüşmə hadisəsi nəticəsində axıb gəlmiş sürüşmə kütləsinin təbii amillərlə, əsasən də son zamanlar əraziyə düşən atmosfer yağıntılarının təsirindən yerinin dəyişməsi qeydə alınmışdır. Əslində, quruntun sürüşmə kütləsinin yer dəyişməsi ümumilikdə sürüşmə prosesinin aktivləşməsi kimi qiymətləndirilməməlidir. Bu sadəcə olaraq dayanıqlığı pozulmuş suxur kütləsinin yer dəyişməsi kimi qiymətləndirilir. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin baş məsləhətçisi Turqay Abbaslı bildirdi ki, baş verən təbiət hadisəsi gözlənilən idi. Hadisə zamanı yaxınlıqdakı tikililərə ziyan dəyməyib. Məlumat verildiyi kimi, Fövqəladə Hallar Nazirliyi tərəfindən Yaponiyalı mütəxəssislərlə birlikdə işlənmiş layihə əsasında hazırda torpaq axıntısı baş vermiş, yamacın yuxarı hissəsində hər birinin diametri 3,5 metr, dərinliyi 30 metr olan 3 ədəd drenaj quyusu qazılmaqdadır. Həmin quyulardan birində artıq işlər yekunlaşıb. Digər iki quyuda isə işlərin yaxın zamanlarda tamamlanması nəzərdə tutulur. Bildiririk ki, drenaj quyularında işlər bitdikdən sonra ərazidə sürüşməyə səbəb olan qrunt suları tamamilə kənarlaşdırılacaq. Bundan sonra isə yamasda başlanılmış teraslaşdırma işləri davam etdiriləcək. Avtomobil yolu boyu dəmir beton istinad divarı inşa ediləcək. Bununla da ərazidə sürüşmə uçqun proseslərinin qarşısı alınacaq. Turqay Abbaslının sözlərinə görə drenaj quyularının qısa müddətdə istifadəyə verilməsi üçün əraziyə kifayət qədər texnika və canlı qüvvə cəlb edilib. Hazırda işlər qrafik üzrə həyata keçirilir.